Azərbaycana ilk dəfədir gəlmişəm. Bakının tarixi abidələri çox xoşuma gəlir. Bələdçi Fuad Axundov bizə Bakının tarixi barədə geniş məlumat verdi. Şərqdə ilk dəfə olaraq qızlar seminariyasının məhz Bakıda açılmasını eşidəndə çox kövrəldim. Çünki qadının ziyalı olması bütün bir ailənin savadlanmasına gətirib çıxarır. Şəhərin tarixi çox zəngindir. Olduğum hər bir yerdən zövq aldım.